Ocaq Necadan, mən Bəh, məhz bu dediyim şəxs, bəh. ki, bu təbliğatları davam edirdi. Yəni mən davamın içində otururdum. Və mən də xamneçi idim, vilayətçi idim və özümə məxsus, öz ailəmizə məxsus bir məkan var idi. O məkanda mən qaraj deyirlər. Bir məkanda bir şeyini açmışdım mən də özümə. Yəni bu eşq yaranmışdı məndən. Düz deyə bu mənim eşqindən yox, Allah eşqindən yaranmışdı. Və xütbəmi edirdim. Orada danışılanları özüm götürüb yazırdım. Mən mütaliə etmişəm və bir onu da demək istəyirəm ki, mənim dini nə Hovuzda oxumuşam, nə Qumda oxumuşam, nə və Nəcəfdə oxumuşam, nə Azərbaycanda hansısa bir mollanın, hansısa bir İranda bişmiş bir mollanın əlində bişmişəm. Xeyr. Mən mütaliə etmişəm və mütaliə nəticəsində böyle gəlmişəm. Və bugün məni savadsız deyirlər. Nəyə görə deyirlər? Çünki Xamneyni qəbul etməyəni savadsız deyirlər. Amma mən Xamneyni qəbul O etdiyim surətdə şey, Ərdəbil biz o xalqda məsələyə məhvələcəm. qayıdacağıq. Yəni o şeylərdən çox nigaran olmayın. Bunlar şantajdır. Tamam. Mən